Qapım döyülür bax yenə, qonağınam deyir adam. Gələn Allah bəndəsinə necə deyim, evdə yoxam. Axı özün bilirsən ki, ümid yeri olmaq nədir? Sıxılıbsa qapı zəngi, necə deyim, evdə yoxam. Yenə ilham pərim gəlib, yazmaq üçün təbim gəlib, bir vaxt batan gəmim gəlib, necə deyim, evdə yoxam. Yaradan hər bəndəsinə vaxt yazın, dəst xətti ilə. Göndərdiyi Əzrailə necə deyim, evdə yoxam. Daxilim ağrıdır məni, öz nəfəsim sıxır məni. Əcəlim çağırır məni, necə deyim, evdə yoxam. Əcəlim çağırır məni, necə deyim, evdə yoxam.